Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. SOKAR'ın Azərqaz İstehsalat Birliği tərəfindən yeni ilə keçidilə bağlı qazdan istifadə limitinin yenilənməsi başa çatıb. Sfera Az APA'ya istinadən bildirir ki, bunu birliğin qəza çağrı xidməti şöbəsinin rəisi Xalidə Şimşək açıq qapı aksiyası çərçivəsində media və qeyri-hökumət təşkilatının nümayəndələri ilə keçirilən görüşdə deyib. Yenilənmə artıq başa çatıb və yenilənmədən sonra sayğac göstəriciləri qeydə alınıb. Xalidə Şimşək qeyd edib. Xatırladaq ki, 2021-ci ilin oktyabrın 16-sında Tarif Şurasının iclasında təbii qaz üzrə topdan satış və pərakəndə satış qiymətlərinin tarif tənzimlənməsinə dair qərar qəbul edilib. Qərara əsasən əhalinin illik istehlakının 1200 kubometrədək olan hissəsi üçün tariflər 10 qəpikdən 12 qəpiyə artırılıb. Əhali üçün 1200-dən 2500 kubometrədək və 2500 kubometrdən çox olan hissələr üçün tariflər müvafiq olaraq 20 və 25 qəpik olmaqla dəyişməyib və əvvəlki həddə saxlanılıb. Qeyri-əhali kateqoriyasında sənaye və kənd təsərrüfatı üzrə qazın tarifləri 20 qəpikdən 22 qəpiyə artırılıb.